Salam hörmətli tamaşaçılar. Komando verilişinin növbəti buraxılışı efirdədir. Bugün sizə ordumuzun artilleriya qoşunlarının arsenalında yer alan ən müasir döyüş texnikalarından və qurğularından danışacağıq. Ekrana yaxın əyləşin. Komando başlayır. Qırğızam, Uyğuram, Türkmənəm, Türkəm. Var mı elə bir düşmən qarşında ürkəm? Mən Hun nəslindənəm, mən də göy Türkəm. Tarixə tarix yazam, Türk oğlu Türkəm. Səfərimiz ordumuzun artilleriya qoşunlarınadır. Artilleriyasız döyüşü təsəvvür etmək mümkün deyil. Döyüşün ən həlledici ilk saatini məhz artilleriya qoşunları aparır. Ordumuz da son illər bu istiqamətdə əsaslı işlər görür. Ordu arsenalımıza dünyanın ən müasir artilleriya qurğuları daxil edilib. Artilleriya qoşunlarımızın arsenalına 122 mm'li D-30, 152 mm'li D-20 topları, 122 mm'li 2S1, 152 mm'li 2S3, 203 mm'li 2S7 piyon, 152 mm'li Mısta S öz yeriyan artilleriya qurğuları daxildir. Həmçinin reaktiv artilleriya və reaktiv yayılım ateşi komplekslərini də qeyd etmək lazımdır ki, böyük dağıdıcı gücə, eyni zamanda effektiv və ardıcıl zərbə endirməyə malikdir. Onların sırasına BM-21 Grad, 952 Smerç, TOS-1 A Buratina və son illərdə Azərbaycan ilə Türkiyə müdafiə sənayesinin birgə istehsalına başladığı 107 və 122 mm'li reaktiv qurğular, əvəz olunmaz qasırğa reaktiv yayılma ateşi kompleksi, dolu-dolu-1 kimi digər komplekslər daxildir. Həmçinin Leysan, Ekstra kimi 120 və 150 km məsafədə olan hədəfləri yerlə bir edən komplekslərimiz var. O ki, qaldı artilleriyaçılarımızın döyüş qabiliyyətinə. Qısaca olaraq aprel döyüşlərini misal göstərmək olar. Artilleriyamız bu döyüşlərdə ard-arda cəbhənin bütün istiqamətlərində ardıcıl olaraq hərəkət edən və etməyən bütün yerüst hədəfləri tam dəqiqliklə məhv etməyi və susturmağı bacarmışdı. Thank you.
dəfə sizə iki S1 özü eriyən artilleriya qurğusundan danışacaq. Hələ 1969-cu ildə Sovet mühəndisləri toplardan daha effektiv özü yeriyən artilleriya qurğularının hazırlanması istiqamətində fəaliyyətə başladılar. 1971-ci ildə 2 S1 özü yeriyən artilleriya qurğusunu hazırladılar. 1972-ci ildə artıq bütün sınaqlardan uğurla çıxmış 2 S1 Sovet ordusunun silahlanmasına qatıldı. Şasisi MTLB əsasında, topu isə D-30 qurğusu olmaqla birgə hazırlanan bu texnikanın çəkisi 16 tondur. Adi vaxtda MTLB vasitəsilə, yəni yüngül zirehli dartıcı maşını ilə D-30 topu yer dəyişməni icra edirdi və bu təbii ki, vaxt itkisi demək idi. Ona görə də yüngül zirehli dartıcı maşını ilə D-30'un birləşməsindən alınan 2S1 qurğusu istehsal olundu. Uzunluğu 7,26 metr, eni 2,85 metr, hündürlüyü 2,73 metr olan bu texnikanın heyəti 4 nəfərdir. Şasi üzərində yerləşdirilmiş 2A18, yəni D-30 topunun çapı 122 mm-dir. Xatırladım ki, ordumuzun artilleriya qoşunlarında yer alan 2S1 qurğuları tam olaraq modernizə olunmuş və öz buraxılışının ən müasiridir. Bu, Azərbaycan ordusunun artilleriya qoşunlarının arsenalında yer alan 2S1 özü yeriyən artilleriya qurğusudur. 2S1 özü yeriyən artilleriya qurğusu düşmənin müdafiə tikirlərini, canlı qüvvəsini, zirehli texnikasını, tanklarını və motomexanizləşdirilmiş vasitələrini məhv etmək üçün nəzərdə tutulub. Bu qurğunun atış məsafəsi 15.200 metrdir və olduqca effektiv nəticə göstərməkdədir. Tarix sübut edir ki, 20-ci əsrdə keçirilən müharibələrdə demək olar ki, əksəriyyətində 2S1 özü yeriyən artilleriya qurğularından istifadə edib öz effektivliyini göstərməkdədir. Qırğızam, Uyğuram, Türkmənəm, Türkəm. Varmı elə bir düşmən qarşında ürkəm? Mən Hun nəslindənəm, mən də göy Türkəm. Tarixə tarix yazam, Türk oğlu Türkəm. Ötən buraxılışlarımızda sizə müxtəlif artilleriya qurğularından, D-30 abitçasından, 2S1 özü yeriyən artilleriya qurğularından bəhs etmişdik. Bu dəfəki buraxılışımızda isə ordumuzun arsenalında olan və ən müasir, yeni artilleriya qurğularından danışacaq. İlk olaraq ordu arsenalımıza yenicə qatılmış və öz nəslinin sonuncusu hesab olunan 152 mm-lik Mısta-S özü yeriyən artilleriya qurğularını müşahidə etdik. Mısta-S ilk dəfə 2013-cü ildə Bakıda keçirilən hərbi paradda nümayiş olundu və bir çox hərbi ekspertlərin marağına səbəb oldu. Bu qurğu 3 sistem ilə idarə oluna bilir. Avtomatik, yarım avtomatik və mexaniki. Qurğu tam olaraq avtomatlaşdırılıb. Bütün əməliyyatlar əməliyyat sistemi ilə aparılır. Səyyar idarə etmə maşınları lazımi, planlı və qeyri-planlı hədəfləri aşkar edərək atəş mövqeyini ötürür. 152 mm-lik Mısta-S özü yeriyən artilleriya qurğusu 29 kilometr uzaqlıqda olan hədəfləri, düşmənin canlı qüvvəsini, zirehli texnikalarını, atəş vasitələrini və digər yerləşmə rayonlarını məhv etmək üçün nəzərdə tutulub. Qalın zirehə malik olması istisna halda açıq döyüşə belə çıxmasına imkan verir. Yanda dayandığım Azərbaycan artilleriya qoşunlarının arsenalında yer alan 152 mm-lik Mısta-S özü yeriyən artilleriya qurğusudur. Bu qurğunun çəkisi 42 tondur. Heyəti 5 nəfərdən ibarətdir. Uzunluğu 7,15 metr, eni 3,38 metr, hündürlüyü isə 2,99 metrdir. Bu qurğu düşmənin yerləşdiyi mövqələrə
29 kilometr məsafəyə qədər mərmi atmağı bacarır. KES-707-yən artilleriya qurğusu 37,5 kilometr uzaqlıqda olan düşmən hədəflərini darmadağın edir. Çəkisi 46,5 ton, uzunluğu 10,5 metr, hündürlüyü 3 metr, heyəti isə 7 nəfərdən ibarətdir. KES-7 qurğusu bütün MDB məkanının ən iri çaplı özyeriyən artilleriya qurğusu hesab olunur. KES-7-nin çapı 203 mm-dir və müxtəlif təyinatlı mərmilərlə istifadə oluna bilər. KES-7 qurğusundan 55 kilometr məsafəyə də nüvə başlığı göndərmək mümkündür. Kəşfiyyat məlumatları pilotsuz kəşfiyyat təyyarəsi ilə yerinə yetirilir. Türkəm, var mı elə bir düşmən qarşında ürkəm? Mən Hun nəslindənəm, mən də göy Türkəm. Tarixə tarix yazam, Türk oğlu Türkəm. Döyüşdə artilleriya çox mühüm rol oynayır. Artilleriyasız 20 qiyaslı hərbi əməliyyatları təsəvvür etmək mümkün deyil. Azərbaycanın da bu sahədə böyük təcrübəsi və uğurları var. Əbəs yerə deyil ki, Azərbaycanın görkəmli hərb xadimi, artilleriya generalı Əliağa Şıxlinskini artilleriyanın Allahı adlandırırdılar. Çar generalları Əliağa Şıxlinskiyə məhz bu təxəllüsü vermişdi. Əliağa Şıxlinski böyük döyüş yolu keçmiş və bir azərbaycanlı kimi adını tarixə yazdırmışdı. O, 1904-1905-ci illərdə gedən Rus-Yapon müharibəsində Rus ordusunda bateriya komandiri kimi fəaliyyət göstərmişdi. Port Arthur qalasının müdafiəsi zamanı göstərdiyi şücaətə görə qızıl qılıncla mükafatlandırılmışdır. 1910-cu ildə Əliağa Şıxlinskinin Səhra toplarının cəbhədə işlədilməsi adlı əsəri çap olundu və dərs vəsaiti kimi hərbi akademiyaların dərslikləri siyahısına daxil edildi. Bundan əlavə Şıxlinski formulu, Şıxlinski üç bucağı adlı hərbi yenilikləri zabitlər üçün hazırlanmış dərsliklərə daxil edildi. Günü bugün də artilleriyaçılarımız Əliağa Şıxlinskinin yolunu davam etdirir. Azərbaycan müstəqilliyi qazanandan sonra ordumuzun artilleriya qoşunlarında əsaslı işlər görüldü. Artilleriya mütəxəssisləri və bu istiqamətdə yeni zabit kadrları yetişdirildi. Biz də çəkilişdə olduğumuz zaman T-30 topunun atəşin dairə olunması məşğələsinə qatıldıq.
dur. Hedef 0 101. Hedef 101. Tağım dayak məntiqəsi. Mermi gəlpəli partlatıcı gəlpələnən. Atım tam. Millimetrli D-30 qurğusu düşmənin canlı qüvvəsini və atəş vasitələrini məhv etmək və ya susturmaq, minalanmış ərazilərdən keçid açmaq, düşmənin müdafiə tikililərini, tanklarını və mat-mexanizləşdirilmiş vasitələrini, habelə daldanacaqlarını, görünən və görünməyən hədəflərini məhv etmək və susturmaq üçün nəzərdə tutulub. İstər düzənli ərazidə, istərsə də dağ atışlarında D-30 tamamilə özünü doğrultmuş hesab olunur. Birinci Qarabağ savaşında da həm düşmən, həm də ordumuz D-30 toplarından geniş istifadə edirdi və D-30 öz effektivliyini göstərməyi bacarırdı. 1963-cü ildə Sovet ordusunun silahlanmasına qəbul olunan D-30 abitsası 20-ci əsrin 70-ci illərindən bu yana Avrasiyada və Şimali Afrikada gedən müharibələrdə geniş istifadə olunub. Çəkisi 3290 kg olan bu topdan müxtəlif təyinatlı mərmilər ilə atış aparmaq mümkündür. Onların sırasına tüstülü mərmi, qəlpəli füqaz, yandırıcı, zirehdələn, kumulyativ, betondələn, işıqlandırıcı və digərlərə aiddir. Ordumuzun arsenalında olan D-30 qurğuları öz nəslinin ən müasiri və modernizə olunmuş hesab olunur. Gözəl anam, döyüşümə, savaşıma xoş gəlmisən. Diz çökərək bayrağımın qarşısında baş əymisən. Sən ki məni böyütmüsən, yetişdirib ər etmisən. Geri dönsəm, bir sevinsən. Şəhid olsam, min sevin.